O sözləri dediyimi sübut edəsinlər, bütün Azərbaycan xalqından üzr istəyəcəyəm. Bunu reporta açıqlamasında Müğənnim Ənaf Ağayev deyib. O bildirib ki, həmin məsələ ətrafında çıxışını 4 il əvvəl produser aparıcı Tarix Əliyevin hər şey daxil verilişində iştirak edərkən deyib. Polikin verilişində olanda demişdim ki, müğənnid toy geyimində metrodan istifadə etmək əvəzinə taksi ilə getsin. Yəni burada toxunmaq istədiyim məsələ tamamilə başqa idi üstündən illər ötəndən sonra sözlərimi müxtəlif yerlərə yozulur. Müəllif qeyd edib ki, onun digər ailə üzvləri də metrodan istifadə edir. Mənim anam, bacım, qardaşım hər gün metrodan istifadə edir. Mən ağsaqqal adamam, dəli deyiləm ki, belə ifadə istədim. Özümün də ən sevdiyim nəqliyyat növü metrodur. Cavanlığımda hər gün metrodan istifadə edirdim. Bunları da heç vaxt danışan. Manaf Ağayev mətbuatdan şikayətlənib. O qədər yaxşı işlərim var. Qaraqov müharibəsində orduya 30 min manat yardım etmişəm, qazi maşını almışam, pandemiya dövründə xeyriyyə işlərində fəal iştirak etmişəm. Niyə bunlardan danışan yoxdur? Əslində məqsədim etdiklərimi demək deyil. Sadəcə yazılanlardan dəhşətə gəlirəm. Bəzi media qurumları və nümayəndələri ancaq qara yağma ilə məşğul olurlar. Qeyd etdik ki, Manav Ağayevin metrodan istifadə edənləri təhqir etməsi barədə məlumatlar yayılıb. İddialara görə o deyir ki, Müğənninin metrodan istifadə etməsi doğru deyil. Deməzlər ki, bu nə gündədir ki, metro ilə gedir. Mən özümə o sözü dedizdirmərəm. Metro bizlər üçün deyil.